Bugün 26 fevral Xocalı soyqırım gününü yaşayırıq. Biz ve bütün Azərbaycan xalqı bu qanlı günü, bu qanlı faciəni hamımız bir yerdə yaşayırıq. Bugün xalqımız daha bir hüzün gününü qeyd etdi. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri tərəfindən Rusiyanın 366-cı Mota atıcı alayının iştirakı ilə Xocalı şəhəri işğal olundu. Və Azərbaycanlıların etnik təmizlənməsi soyqırımı həyata keçirildi. Xocalı Ermənistan dəstələri tərəfindən işğal olunduqdan sonra orada qalan mülki əhali deportasiya olundu. Bu əməllər mütəşəkkil formada həyata keçirildi. Həmin gecədə erməni terror qruplaşması körpələrə, qocalara belə rəhm etmədilər. Bu erməni terroristlərinin Azərbaycanlılara qarşı törətdiyi ən vəhşi və ən qatı bağışlanılmaz cinayəti idi. Xocalı soyqırımı nəticəsində 63-ü uşaq, 106-sı qadın, 70-i qoca və qarı olmaqla 613 Xocalı sakini qətlə yetirilib, 8 ailə tamamilə məhv edilib, 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərdən birini itirib, düşmən gülləsindən 76-sı uşaq olmaqla 487 nəfər yaralanıb, 1275 nəfər əsir götürülüb, əsir götürülənlərdən 150 nəfərinin o cümlədən 68 qadın və 26 uşağın taliyi bu günə dək məlum deyil. Məhz bu tarixi Azərbaycan xalqı o gündən hər il qeyd edir. Bu gündə xalqımız Xocalını anır. Bu gün Azərbaycan Respublikasının prezidenti başda olmaqla hökumət rəsimləri də xalqımızın arasında bu qanlı günü yad etdi. Həmçinin dövlətçiliyə dəstək ictimai birliyinin kollektivi də Xocalı abidəsini ziyarət etməklə bu qanlı günü xalqımızla birgə andılar. Deməli, savadsızlığı, səriştəsizliyi, deməli, kresto davası gedirdi o zaman bilirsiniz. Həmin 92-ci ildəki Azərbaycan rəhbərlərinin səriştəsizliyi uzbatından, xəyanlıqkar, deməli, onların rəhbərliyi uzbatından Xocalı müdafiəsiz qaldı. Baxmayaraq ki, ermənilər taxlarla, toplarla, ağır silahlarla hücum etmişsə, bizim qüvvələrimiz onlara müqavimət göstərdilər. Lakin düşmən çox güclü idi. Bilirsiniz, 366-cı motoatrıcı demək alay da ermənilərə dəstək verirdi və beləliklə bu faciələr baş verdi. Nəysə, bizim bugün belə qənaətə gəlirik ki, Azərbaycan dövləti bugün özülü ulu öndərimiz tərəfindən qoyulan bu dövlət, möhtərəm prezidentimiz tərəfindən uğurla bu dövlət deməli inkişaf etdirilir. Azərbaycan günəş kimi dünya parlayır. Modern bir dövlət meydana gəlmişdir və bu dövlətimizin arxasında bizim hər birimiz dayanırıq. Biz Ulu Öndər Heydər Əliyev siyasi kursuna və Azərbaycan dövlətçiliyinə, Azərbaycan Respublikasının prezidentinə, Milli Dəstək İctimai Birliyi olaraq biz xalqımızı, dövlətimizi, prezidentimizi, vitse prezidentimizi əmr edirik ki, Azərbaycan xalqının bütün əksəriyyəti o cümlədən də bizim ətrafımızda olan minlərlə bizim üzvlərimiz, cənab prezidentin daxili xarici siyasətinin yanındadır, cənab prezidentin müdafiə edirik. Ali Baş Komandanın biz Qarabağa hücum əmrini gözləyirik. Biz nəinki Qarabağı, bütün Qərbi Azərbaycan torpaqlarımızı alacaq. Yaşasın Azərbaycan dövləti, yaşasın Azərbaycan xalqı, Allah rəhmət eləsin. Gündür, hamıza məlumdur ki, 25 fevral
tarixdə erməni qəsbkarları bizim süfrəmizin başında oturub, bizim halal süfrəmizlə qidalanan ermənilər bizə qarşı soyqırım keçirdilər. Mən bir şeyə təəccüb edirəm ki, bugünə kimi dünya dövlətləri bu soyqırımın çoxunu tanımayıb. Qərbin apardığı o şərəfsiz siyasətin nəticəsi bu günləri Azərbaycan xalqından da başqa bütün müsəlman dünyasına təsir elədi. İndi bu günləri dünya terrorla mübarizə aparır. Amma o vaxt Xocalıda qətliyyam törədən kiçik bir dəstəni zərərsizləşdirsəydilər, bu gün dünya çox əzab əziyyətdən xilas olmuş olardı. Lakin bizim Ulu Öndər öz ikinci dəfə siyasətə qayıtması, Azərbaycana rəhbərlik eləməsi sayəsində soyqırımlar tanındı. İndi mən sevinirəm ki, bunun davamçısı İlham Əliyev, Mehriban xanım dünyada güclü siyasət aparırlar. Azərbaycan xalqına, millətinə qarşı bu zəriməkdədir. Yaşasın bizim prezidentimiz, biz onun ətrafında sıx birləşməliyik. Növbəti prezident seçkilərində onu müdafiə eləməliyik. Sağ olun. Azərbaycan xalqı var. Xocalı faciəsi, Xocalı şəhidləri, Xocalı uğrunda qurban gedən canlar qanı yerdə qalmayacaq. Nə qədər ki prezidentimiz var, Allah onun canını sağ eləsin. Onun siyasəti var. O siyasətin ardıcan biz yektilik, prezidentimizin ardıcan biz nə imkanımız var, nə qədər gücümüz var, biz onu dəstəkləyirik və Ulu Öndərin siyasətini bəyənirik. Xocalı faciəsinin qurbanları böyük şərəflə, böyük qeyrətlə, böyük namusla yaşayıblar. Bizim xalqımız o faciəni mənfur ermənilərdə qoymayacaq. İnşallah. İnşallah. İkinci qrup 26 il əvvəl Xocalıda belə bir qətliyyam törətdilər, təpədən dırnağa qədər silahlanmış. Rus 366-cı, Rusun 366-cı alayı ilə birlikdə erməni quldur dəstələri dinc əhaliyə qarşı hər tərəfdən hücuma keçib o insanları qırdılar və orada baxmadılar körpədir, uşaqdır, böyükdür. Həmin vaxt mən Ağdamdaydım. İnanırsınız, onları o nə qədər o insanları gətirdilər, yaralı vəziyyətdə, ağır vəziyyətdə, ayaqları donmuş vəziyyətdə. Onları görəndə ürəyimiz ağrıyırdı. Həmin vaxtı bir vahid komandanlıq olmalıdır. Əgər vahid komandanlıq olsaydı, yəni xüsusi amansızlıqla qətlə yetirilmişdilər o insanları. Biz bu qanı yerdə qoymamalıyıq. Bayaqları bir çox təhliflər irəli sürürlər. Bugün mən istəyərdim ki, bir abidə qucaldırsın Bakının fəxri xiyabanda və o abidədə Xocalıda o şəhid olanların hər birinin şəkilləri orada çəkilsin, orada görsənilsin, gəlib gedənlər görsünlər ki, bunlar canlı bu insanları qətlə yetiriblər. Bununla da biz bütün dünyaya bəyan eləyək ki, yəni ermənilər qanıçəndir, onlar soyqırım törədirlər, tək bizə yox, Türk dünyasına qarşı soyqırım törədirlər. İndi deyirlər ki, göyə ki, 2 milyona qədər ermənini Türk qırıb, amma yalan sözdür. Əgər tarixə nəzər salsa, ermənilər harada yaşayıblarsa həmişə təxribat törədiblər və onlar o qaldıqları yerə nankör çıxıblar. Allah onlara lənət eləsin və xalqımıza da güc versin, bizi Ali Baş Komandanımızın rəhbərliyi ilə gedib o torpaqlarımızı azad eləyək və şəhidlərimizin ruhunu şad eləyək. Sağ olun. Əməkdar müəllim Rəşid Mahmudov. Bugün Azərbaycan xalqının hüzün günüdür. Ən dəhşətli bir gündür. Tarixdə belə qətliyam heç arda olmuyub. Azərbaycanın bir şəhəri, Xocalı şəhəri yerlə yeksən olub. 1992-ci ildə fevral ayının 25-dən 26-sına keçən gecə Rus ordusunun 366-cı moto atıcı deməli armiyası ilə Azərbaycan xalqına böyük bir qətlam üz vermişdir. Bu, dünyada görünməmiş, tarixdə heç vaxt belə şey olmamışdır. Bu, demək olar ki, 613 nəfər uşaq, qadın, qoca məhv olmuşdur.
Ondan başka 812 nəfərdən çox adam yaralanmışdır. 1270 nəfərdən çox insanlar itkin düşürdü. Bugünə qədər də hələ bilinmir yeri hardadır. Mən arz elərdim ki, Xocalı soyqırımını dünya qəbul eləsin. Bu birinci dəfə deyil bizə soyqırım eləyirlər ermənilər. 1915-ci ildə Şamaxıda soyqırım elədilər. 1918-ci ildə Bakıda və başqa yerlərdə Qubada soyqırım elədilər. Qubada olan soyqırım bütün o insanların sümükləri bu saat orada hamısı saxlanılır. Mən arz edərdim ki, Birləşmiş Millətlər Təşkilatından komissiya ayrılsın, onlar rentə alınsın, çəkilişlə gətirilsin və Şəhidlər xiyabanının önündə böyük bir xiyaban tikilsin. O xiyabanda o tamamilə sümüklər oraya qoyulsun və Qubadan gəlməsi göstərilsin, Şamaxıda olan gətirilsin bura komissiya ilə, ondan başqa da bu Xocalı soyqırımında çəkilişlər olub, yadınıza gəlir o meyitləri necə vertolata qoydular, gətirdilər. Onların hamısını len çəkilində oradan geçsin. Onların hamısının ad bağad və onların şəkilləri də var, adı da var, soyadı da var, atasının adı da var. Onlar hamısı yazılsın, 613 nəfər ölüb, 812 nəfər yaralı dolarında hamısının adı familiyası yazılsın, 1270 nəfərin də adı familiyası yazılsın oraya. Ondan başqa o sümüklər bir dekazat etsin kimi dəqiq bilinsin ki, bu nədir, bu soyqırım kimə olunub? Bu bizim insanlarımızın, Azərbaycanlıların sümükləridir bunlar hamısı. Bunu eləyən ermənilərdir. Amma ermənilərin əlində dəlil yoxdur. Yalnız başdaşı var, gedin etməcizinə baxın, and olsun Allaha, çoxunun o başdaşının altında meyit yoxdur. Bizdə dəlil var, sübut var, həyata keçirən biri. Sözlə getmir bu. Bütün dünyadan gələn dövlətlərin rəhbərləri Şəhidlər xiyabanına gedir. Heydər Əliyevin qəbrinin üstə gedir. Oraya gedəndə Şəhidlər xiyabanına görəcəklər ki, soyqırım kim kimə soyqırım eləyir. Burada heç bir səfir də gəlib buradan keçmir. Xanım, mən inandırım ki, heç bir dövlət başçısı buradan keçmir. Heç bir dövlət başçısı bəlkə Qubəyə getməyib, o sümükləri görməyib. Bunların hamısını göstərmək lazımdır. Ayrı-ayrı vətəndaşlar rəhbərlərinə heç nə deyə bilməzlər. Azərbaycan xalqının bu hüzünlü dəqiq sübut eləmək üçün, dünyaya faş eləmək üçün dəlil lazımdır, sübut lazımdır. Necə Erdoğan oradan, necə Amerikanı başa saldı ki, sizin siyasətiniz nədir, sübut elədi. Mən bu yayda getmişdim Türkiyə. Mən oradan gələndən sonra dedim, and olsun Allah, Amerikanın Türkiyə gücü çatmaz xanım. Onlar vətənini sevirlər, birdilər. Biz də vətənimizi sevməliyik, bayrağımızı sevməliyik, bu xalqı sevməliyik. Biz torpağımıza yer durmadık. 114 bin kvadrat kilometreden 86 bin kvadrata düştü. İndi de 54 bin kvadrat kilometre düşü. Elimizden vere vere bu torpağı gelirik. Ben arz edirəm ki, bizim milletimiz ayılsın, görsün, düşmən necə fitnəkardı. Bütün Azerbaycan xalqına, dünyada olan Azerbaycanlıların hamısına baş sağlığı verirəm. Bu günləri bizim hüzün günümüzdür. Bütün gənclər, uşaqlar və analar, böyüklər hamısı bu günü yaddan çıxarmamalıdır. Və bu bizə bir dərs olmalıdır. 15-ci il olmadı, 18-ci il dərs olmadı, 92-ci il dərs olmadı. Haçan olacaq bu dərs? Bunu bilməliyik biz. Biz bir-birimizə söykənə söykənə yaşamalıyıq. Bir millət...